hem yaratıcılık yolunda hem de bütövlükte hayat yolunda her zaman çetinliklerle mübarizə aparası olub. Amma ən əsası bu çətinliklərə qalib gələ bilib. Qalib gələ bilib ki, bugün Azərbaycanın xalq artisti, tanınan və sevilən sənətkarıdır. Aynadakı mənim bugünkü qəhrəmanı Tarzan Möhlət Müslümovdur. Öğretmen, hoş gördük. Hoş gördük, hamurluğa siz. Necəsiz? Minşşür, bugünkü günümüzə minşşür. Allahımızdan razı olsun ki, yada salmış bizim bu evə təşəkkürümüz. Biz təşəkkür edirik ki, evinizin, ocağınızın kapısını bizə açdınız. İki qat sənətkar ocağıdır. Çünki siz Tarzansız, oğlunuz da Tarzandır və bugün bizi oğlunuzun evinizdə qonaq edirsiniz. Yəni iki sənətkarın birgə ocağıdır bura. Nə gözəl. Deməli, bütün söhbətimiz tar musiqisi həzirliyinə köklənəcək yəqin ki. Həyatınızla bağlı bəzi məlumatları nəzərdən keçirərkən gördüm belə, ümumiyyətlə həyat yolunuzda tar musiqisi qədər həzin olub. Möhlət müəllim çox vaxt mübarizə aparası olub. Həqiqətən, bəzən deyirlər, enişli yoxuşlu yol, bu nə qədər şablon səslənsə də, həqiqətən, Möhlət müəllim o qədər enişli yoxuşlu yollardan keçib ki, ta uşaqlıqdan. Gəlin elə uşaqlıq xatirələrlə başlayaq. Çünki biz portret çizməyə çalışırıq, bacara bildiyimiz qədər, çəkə bildiyimiz qədər. Və Möhlət müəllim, ilk öncə adınızı soruşacağım. Kim qoyub adınızı, Möhlət? Mənim adım babamın adıdır, atamın atasının. Mən İsmail Qurbanı günü dünyaya gəlmişəm, Qurban bayramı günü. Nə gözəl bir gündür. Adımı qoyurlarım ki, İsmail. Bizim bir qohum yatıb, yuxuda görüb ki, babam deyir ki, uşağa mənim adımı qoyun. Onun da dolu Möhlət Əli olub adı. Amma indi mənim adımı Möhlət yazdırıblar. Adı bir sadə bir ailədə, kasıb bir ailədə, fəhlə ailəsində dünyaya göz açmışam. Biz dədə-baba, atam tərəf tərəkəmədilər bunlar. Bu Şamaxı yolunun üstündə çay kəndi var. O bizim ata-baba kəndimizdir. Anam tərəf Qobu kəndindəndir mənim anam. Anamın atası 25 il Qumda Nəcəfdə ruhanilik təhsili alıb. Yəni mən göz açandan din haqqında söhbətlər, yəni Muhammad haqqında söhbətlər eşitmişəm anamla. Atamdan da ki, atamın sonsuz həvəsi olub musiqiyə. Hətta mənə danışırdı ki, mənim tara deyil o qədər həvəsim vardır ki, kasıblıqdan bir tara alıb öyrənə bilmədim deyir. İndi bu söhbətləri elədilər, o bilsiz ailədən çox şahsızdı. Anam evdar qadın idi, amma əruzi elə gözəl bilirdi. Hər bir əruzdə çətin sözü xırdalamağı bacarırdı. Çünki Şeyxəli ağanın qızı olub anam, bilirsiniz, o 25 il Qumda Nəcəfdə təhsil alıb babam. Ərəb dilində ana dil kimi bilirdi, fars dilində bilirdi. Yəni, anam da o evdə göz açmışdı. Demək olar ki, o mənim üçün ən çətin sözləri belə açırdı, xırdalayırdı. Atamın da son səvəsi vardı muğama. Belə oldu ki, yəni bu ailədə göz açdım o söhbətləri, o eşki məhəbbəti, sənəti olan eşki məhəbbəti gördüm və mən də bağlandım bu sənətə. Adətən valideynlər deyirlər ki, mən görmədiyimi qoy evladımı görsün. Atanızın o qədər sevgisi olub tara və o özü qovuşa bilmədiyi sevgini evladında belə deyim də, yetişməsini, çəkləməsini istəyib. Və çalışıb da, tarla tanışdığınız, belə deyim də, dırnaq arası, yəni qiyabi tanışdığınız o qədər dürəyəsən olmuyor. Çünki istəmirsiniz götürəsiniz, qoymuyorlar. Deyiblər olmaz. Maşallah məlumatınız var. Qoy bunu qeyd edeyim, mənim atamın dayısı vardı, rəhmətli Ələsgər dayı, onun oğlu da, hamı tanıyır onu, adını da çəkə bilərim onun, Milli Məclisin deputatı Hacı Madər, gözəl tar çalırdı, məndən o yaşda böyük idi, mən də onlara qonaq gedəndə onun tarı vardı, tara əl vururdum, tutub alırdı əlimdən ki, dəymə, sındırarsan tarı. Bax, ilk dəfə tar alətini mən o evdə, o ocaqda görmüşəm. Əlimi ilk dəfə tara orada vurmuşam. Bax, belə olub tarında. Bəs ilk tarı sizə nə vaxt aldılar? Özünüzün, yəni o şəxsi tarınızın? İlk tarıyı mənə aldılar, mənim 10 yaşımda aldılar tarı. Təbii ki, 10 yaşımda uşaq tarı olur. Sonra bir tar aldılar, sevindiyimdən elə tarı evə gətirəndə yıxıldım, sındırdım. Bax, bu da olub. Sonra indi də o tar var. Atamın mənə ən böyük, necə deyərlər, yadigarı, mənim 15 yaşım olanda, Asil Seynalı adına musiqi məktəbə qəbul olanda, atam mənə bir tar aldı. İndi maşallah tarımın sayı hesabı yoxdur, çoxlu tarlar da bağışlayırlar mənə.
İkinci tarda deyirsiniz ki alanda o kadar sevindim. Sevine sevine gelende yıkıldım ve onu sevindiğimden beri. sındırdım. 14 yaşım vardı, yıkıldım ve taşındı. Çok pişman oldum ama bilirsiniz o devirlerde çok çetin idi dolanışı. Atam onu bir yıl keçdi, yeniden bana bir tar düzelttirdi. O tarında ben düzdü onu ifa edemesem de ama evimin en bezeyli eşyasına çevirdi. Onu sedef ettirmişim. Düz sedefli tarı ben sevmirəm. Ama o hatirədir sanki sizin için. Onu hatirə kimi bir yadigar kimi saxlayıram atamdan. O tar al-hazırda bu da yenidir var mende. Orta məktəb illərinizi necə xatırlayırsınız Mövlət müəllim? Məktəbə gedib gəlməyi sevən şagirdlərdən idiniz, yoxsa bütün gün o qədər musiqi aludu idiniz ki, heç mən deyim sizə, mən tar alətini götürənə qədər əlimə, haradasa birinci sinifdən beşinci əla oxumuşam. Əla qiymətlərlə beş alırdım. Sonra tara gedəndən sonra birdən-birə mənim həvəsim dəyişdi. Demək olar ki, 80% məhəbbətini verdim tara, tar alətinə. Və deyə bilmərəm ki, əla çox yurdum. 8-ci sinifi bitirdim, sonra getdim Asiya Zeynallarına, Musiqi Məktəbinə. Orada da yenə də tara çox fikir verirdim. Humanitar fənlərdən xoşum gəlirdi, amma o dərəcədə yəni, oxuya bilmirdim onu, vaxtım olmurdu. Bilirsiniz, çünki tar aləti elə alətdi ki, gündə mən azı 8 saat məşğul olurdum. Hətta gecə saat 2-yə qədər. Hadi durub çalırdım, anam deyirdi bu uşaq. Ama bilirsin maşallah. O kadar məşq edirdim, yatırdım, yuxuda axtardığımı tapırdım, durub tar çalırdım. Anam dedi ki, bu uşaq deyəsən dəli olacaq, bak, belə vaxtlar var. Təhsil illərindən danışmışkən, proqramın əvvəlində qeyd elədim, Mövlət müəllim hər zaman çətinliklərlə mübarizə parası olub. Hər kəsin həyatında olur, yəni müəyyən çətinliklər, problemlər. Amma elə məqamlar olur ki, onlar ömür boyu adamın xatirində ilişib qalır. Çünki o diri pləkələr qalxıb-qalxıb ən sona çatanda orada sanki büdürürsən. 7 imtihan varmış qəbul imtihanı. 9 imtihanı. 9. 6-sını vermişsiniz, 7-cidən özü yaxşı qiymətlər almışsınız, 7-cidən kəsiblər sizi. Deməli, o danışdım əvvəlini, Asif Zeynalını qurtardım, hərbi xidmətə getdim. Hərbi xidmətim belə oldu ki, Bakıda oldum. İkinci il idi, istədim sənətlərimi verim konservatoriya. Və əskər paltarında, yəni hərbi paltarda gəldim imtihana. Doğrudan da müəllimlər məni əvvəlcə çox yaxşı qarşıladı ki, əskər paltarında hərbi xidmətdə olan imtihan verir. O vaxtı indikindən fərqli olaraq 9 imtihan idi. Nələrdən imtihan verirsiniz? Deməli, Salfeciya, Qarmaniya, Kallekuyun ixtisas, təbii ki, birinci ixtisas. Hı-hı. Bunları çox yüksək qiymətlərlə bu imtihanları verdim. Mən hərbi xidmətdə olaraq hazırlaşmışdım. Hətta Səid Rüstamov da imtihanda var idi. Böyük bizim Süleyman Əskərov, mən müəllimlərim, Ramiz Mirşi. Gəldi, məni SSV tarixindən kəsdilər. Nə sual düşmüşdü yadınıza deyil? Valla elə suallar düşmüşdü ki, indi həmin o suallara verdiyimiz cavablar və son illərdə 90-cı illə yəni bizim başımıza gələn bəralarla məşğul olan insanlar barəsində suallar idi. Təbii ki, onları mən bilirdim, amma nəsə çaşdırdılar məni, 7-ci imtihandan məni SSRİ tarixindən kəsdilər. Amma mən həvəsdən düşmədim, bir il ondan sonra bir qəzetdə bir elan çıxdı ki, 3 institutda əgər ixtisasdan 5 alarsa bir tələbə, o bir imtihanlarda ona güzəşdi. Artıq bir il keçmişdi üstündən. Bir il keçmişdi üstündən, bəli. Və mən oturdum, bir ay qalmışdı imtihana. Amma fikrim yoxdu o vaxta qədər ki, mən gedim konservatoriya. Hətta istəyirdim, dəyişim. Küsmüşdü zərə bil ki. Bəli. Gəldim, bir ay hazırlaşdım. Gəldim, girdim imtihana. Rəhmətlik Səid İslamov dedi, oğlum, sən haçan qutarmışsan? Dedim, mən keçən gəldim, məni SSRİ tarixindən kəsdilər Səid mənim. Əlim vırdı rəhmətlik stola, dedi ki, ay vicdansızlar. Bu uşağa indi bu dəqiqə mən diplom verirəm heç. Yəni, oxudu, qutardı, buranı çıxsın, geçsin. Dedi ki, oğlum, darıxma, mən özüm sənə kömək edəcəm. Deməli, hər imtihanda gəlib durdu başım üstündə, həmin o tarixə, SSRİ tarixinə, o bir fənlərə, hamısına tapşırdı ki, bu uşaq keçməlidir. Çünki ixtisaslar mənə 5 vermişdi Səid mənim. Səid Rüstəmovla, Allah canı sağ olsun, Ramiz Mirişli.
Ve Süleyman Ələsgərov. Yani ben görünün ne boyda bizim bestekarları görmüşüm ve mene hiç vaxt yadımdan çıkmaz olarım, hiç vaxt unutmam. Bugün de onların ruhuna rahmet edirəm ki, benim sənət yolumda onlar mene yaşıl ışıq yandırdılar. Vasif adı gözəl olub. Yani bunların bugün adını qeyd eləməliyəm. Dədə babadan tərəkəmək. Bir çox müsahibənizdə bu sözü vurğuluyorsunuz və deyirsiniz ki, elə bir həyatımda çətin periodu oldu ki, hətta düşündüm, mən elə qayıdım öz dədə baba sənətinlə məşğul olum. Amma o çətinliklərə də qalib gələ bilmişsiniz. Bülürə xan, size deyim ki, adam var utanır keçmişin danışmağa və yaxud nə olsun, kişi sənətidir daha. Amma əslində alan nadandır. Nadandır. Bax, bu tərəkəməliydi, rəzbərliydi, yəni rəzbər əkinəkənə deyirlər. Bunlara mən bir üstündə yüksək səviyyədə baxıram. Əsr kişi sənətdir. Nə olar, indi də birdən nəsə bir şey olsa, mən bu dəqiqədə o sənətə məşğul olmuşam vaxtıykən çox. Mən Zeynalda oxuyanda atama kömək edirdim, bütün o ağır işləri görürdüm. Mənim əmim var, Qurban əmim. 79 yaşı var bu dəqiqə. Alacağım sənət. Bu dəqiqə o tərəkəməli ilə məşğuldur. Onu ondan ayırmaq elə bir ki, o balığı sudan çıxartdım, belə bir şeydir. Möhlət müəllimin bir vurğuladığı fikri də var ki, mən Qarabağ toylarında büxtələşmişəm. Hələ bizim musiqimiz, muğadmatımız bugünkü qədər dəyərləndirilməyəndə, özəllə o xüsusi bir sıxıntılı dövr ki oldu. Biz Səxavət Məmmədovla, Allah rəhmət eləsin, Allah rəhmət elə toylarda olurduq ki, Ağxan müəllimdə proqramlardan birində qeyd elədi ki, o dövrün toyları əslində bir dərs idi, bir məktəb idi. Çünki orada bizim ifa elədiyimiz qəzəlləri təhlil eləyənlər başqa idi. Elə sənətkarlar yığılırdı ki, onların qarşısında hər məclisdə biz imtihan verirdik. Bax, həyatınızın o dövrünü də vərəxləyək və özəllə Səxavət Məmmədovla bağlı xatirələrinizi eşitmək istəyərdim. Səxavət Məmmədovla mən yəni ilk tanışdığımız gənc uşaq yaşlarından demək olar. Hələ özümüzü bilmirdik ki, kimi biz bir-birimizi tanıyırdıq. Və iş elə gətirdik, sonra sənət dostluğunu çevir, bir yerdə oxuyduq Əsəsinalda. Sonra ailəvi dost olduq və bir period oldu ki, 10 il, 12 il Səxavətlə biz, onun da təzə-təzə sənətə başlayan vaxtı mənim də, biz Qarabağa çox gedirdik. Demək olar ki, ayın bir 15 gün Qarabağ toylarında olurdu. İndiki toylardan demirəm ama. Saat 12-də başlayırdı. İndi bugün, yəni dinləyicilər, tamaşaçılar eşitirsə, bilirlər onlar mən nə deyirəm. 12-də başlayırdı, gecə saat 1-də, 2-də qutardı. Onun bir 2 saatin, 3 saatin çıxaq nahara, ora, bura. Təmiz 9 saat, 10 saat biz toyda çalırdıq, müxtələşirdik. Özlə nə idi orada? Birdən-birə gəlib sual verirdilər ki, sifariş verirdi ki, filan muğam mənə ifa ilə. Sən ona hazır olmalıydın. İndikilərdən fərqli olaraq, indi İnanmıram, bay, indi yəni mənim böyük hörmətim var, yəni cavanlar yetişir. Amma o məclisləri inanmıram ki, bu dəqiqə onlar yola verə bilsinlər. Çox çətin məclisləriydi onlar. Olduqca, amma şərəfliydi, sənət inkişaf verirdi, sənət müxtələşirdi. O xalqla ki, ünsiyyətdə olurdu, mağar toyları vardı yəni. Və ondan mən böyük mükafat tanımıram ki, yəni sənətçi ki, qiymət verilmək, qiymətləndirmək sənətçini. Möhlət bəyəm, həyəcan məsuliyyətdən doğur əslində. O aydın dərsini oxuyan uşaqlar daha çox həyəcanlanırlar, nəinki oxumayanlar və yaxud imtihana gedəndə. Maraqlıdır, Möhlət müəllim hansı tədbirdə, hansı ifa zamanı daha çox həyəcanlanıb? Yəni, bayaq dediniz, yəni hazır olmalıydın hər şey, tək nəsə istəyə bilərdilər. Belə bir qəribə hadisə ilə rastlaşmışsınızmı? Çətin məqamda qalmışsınız, o vəziyyətdən çıxmışsınız. Çox olub belə anlar. Mən əvvəlcə qeyd edeyim ki, həyəcansız sənət, sənət və hörmətsizlik deməkdir. Əgər sən sənət və həyəcanlanmırsansa, o səhniyə çıxanda hiss eləmirsən sonra, deməli onda sən o yaşamayacaqsın səhnədə.
Mən ən bir neçə dəfə belə hallar olub. Mən bir 40-dan yuxarı ölkədə olmuşam. Çox ölkələr gəzmişəm, xaricdə çox olmuşam. Xarici ölkələrdə olub, amma istəyərdim burada bir əhvalatı sizə danışım. Bir dəfə bizim ulu öndər Heydər Əliyev birinci dəfə, ilk dəfə Ehsan Doğramacı Bakıya gələndə ona ad günü keçirdirdi bizim opera balet teatrında. Biz də orada 4 nömrə ifa etməli idik. Deməli, belə oldu ki, o 4 nömrə ifa etmə elə qurulmuşdu ki, 1 saat idi konsert nəzmi. Orada nə bilim, nəsə olsa, heç imkan yoxdur onu eləməkdə, simdir olsa, bir şey olsa. Özü canlı yayımlanırdı tədbir. Çıxdım səhnəyə birinci mahnıda, Axşamın ikisi də birdən birə elə birinci mücadda qırıldı. Elə bir ki, möcüzəydi o, kəsib qoydular üçünləri qırağa. İndi təsəvvür edin ki, mən həyəcandan az qaldı da ürəyim patladı. Elə bildim ki, ürəyim şişir içərdə, beynim dağılır. Fikirləşirəm ki, bu vəziyyətdən mən necə çıxım. Ancaq qalıb bir sarısım, bir də köksüm. Bu da çox bir çətin, yəni nə dərəcə gərək üstə olacaq ki, onu vəziyyətdən çıxasın. Özü bir nömrə də öyrək, 4 nömrə. Ondan sonra da. Sim salmağa da vaxt yoxdur. Deməli, məni vəziyyətdən nə çıxartdı? Yenə də Allah qəni rəhmət eləsin. Bizim ulu öndərə. Gördüm, İhsan Doğramacıya deyir ki, bax, simi qırılıb, amma çalır. Yəni, simlər də qırılıb, tarın kəllə tərəfindən sallanıb aşağı görsəniz. Onu inandırmışsın ki, hər adam, çox adam başa düşməmişdi onu. Özü canlı translasiya gedirdi. Mən hətta musiqi